Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcovun növbəti səyyar qəbul görüşü 5-ci mikrorayonda keçirilib. Görüşdə Şəhər İcra Hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, adiyyat idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərləri və qəbula gələn sakinlər iştirak edib. Qəbulda Zakir Fərəcov çıxış edərək, ölkədə aparılan abadlıq quruculuq işlərindən, regionların sosial-iqtisadi inkişafı, dövlət proqramının icrası istiqamətində görülən işlərdən, respublikanın müdafiə qüdrətinin gücləndirilməsi, ordu quruculuğu sahəsində əldə olunan uğurlardan, erməni təxribatına və təcavüzünə qarşı 44 günlük vətən müharibəsində əsgər və zabitlərimizin şücaət və qəhrəmanlıq nümunələrindən danışıb. Şəhər rəhbəri bildirib ki, ölkə başçısının tapşırıq və tövsiyələrinə uyğun olaraq keçirilən belə görüşlərin əsas məqsədi sakinlərin müraciətlərini dinləmək və qısa bir zamanda həllinə nail olmaqdır. Keçirilən görüşdə sakinlərin təklif, müraciət və şikayətləri dinlənilib. Səyyar qəbul görüşdə sakinlər tərəfindən qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Şəhər rəhbəri ilə görüşən sakinlər Sumqayıtda həyata keçirilən abadlıq quruculuq və yenidən qurma işlərindən razı qaldıqlarını ifadə ediblər. Vətəndaşlar səyyar qəbuldan razı qaldıqlarını bildirib, diqqət və qayğıya görə Prezident İlham Əliyevə, Birinci Vitse Prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını ifadə ediblər. Qeyd edək ki, vətəndaşların konstitusiya hüquqlarını daha yaxşı təmin etmək üçün müstəqillik illərində formalaşmış qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir. Ulu öndər Heydər Əliyevin demokratik hüquqi dövlətimizin əsaslarını yaratmaq üçün başladığı böyük işlər onun ideyalarını əzmlə həyata keçirən Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Sakinlər qeyd edib ki, rifah halının daha da yaxşılaşdırılması üçün Prezident İlham Əliyev tərəfindən imzalanan fərman və sərəncamlar hər kəsin ürəyincədir. Diqqətə çatdıraq ki, Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüş keçirilir, onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elburz İsmayılov, Dünya TV.